Papa sen şimdi nağıl danışacak. Operada kabus. Başlayan kimi bilirəm ki gülməlidir. Mənim ərimin can güdənlə bak. Ne kadar nankör adamsınız. Money, money, money. Goodbye, bye bye. Bələbəyliydi. Kim ne istəyir onu da edir. Mən bilmirəm. Mən başa çıxmıram bu evdən. Sənin bu kürəkənin yenə məni biabır elədi. Qız Atası serialı 4 fevral saat 21-də ən baxımlı kanalda. Baş sponsorlar Saliton mağazalar şəbəkəsi, Berk Glukoza, Berga çayları.